Sahalar 23 hektar kəndimizin icra nümayəndəsi Altay Həsənov buğda əkib. Dövləti bunlar gör necə aldatmaqla məşğuldurlar. Kanalımıza müraciət edən Lənkəran şəhər sakini Nəsrov Elçin Sərxanoğlu deyir ki, Viravur kənd icra nümayəndəsi Altay Həsənov 23 hektar dövlət fond torpaqlarını məcburi qaydada olaraq orada buğda əkib. Daha sonra isə dövlətdən subsidiya aldıqdan sonra həmin torpağı ot kimi biçdirib satır və bu yolla dövləti aldadır. Vətəndaş bu şəxs barəsində aidiyyatı qurumların tezliklə bir tədbir görməsini istəyir. Gördüyünüz bu ərazilər buğda sahələrdir. Lənkəran rayon Viravur kəndi icra nümayəndəsi Altay Həsənova məxsus 20 hektar dövlət fond torpaqlarıdır. Yəni bunlar buğdanı əkiblər, dövlətdən subsidiya alandan sonra indi hal-hazırda buğdanı ot kimi biçirlər. Deməli bir güllə iki dovşan vurdu. Haçana kimi bunlar dövləti aldatmaq, talamaqla məşğul olacaqlar. Heç kim bu şəxslərə belə deyək, yerin göstərmirlər ki, ay bala sən kimsən, kim sənə bu ixtiyarı verib ki, sən belə öz başına onları alatsın. Deməli bunları himayə edən şəxslər var. Həmən şəxslər kimlərdir? Möhbət Babayev, Xalid Rəhimovdurlar, müdafiə edən şəxslər. Onların bu işlərdə birbaşa əlləri var. Xahiş edirik aidiyyatı orqanlar bu şəxslər dərhal cəzalandırsınlar ki, onlar bir də belə öz başınaqlar eləməsinlər. Hələ, gördüyünüz ərazilər həmən ərazilərdir. Yəni bunlar buğda biçimlə məşğuldurlar. Buğdanı ot kimi biçir, satırlar. Pres edib satırlar. Bax, gördüyünüz kimi bu sahələr 23 hektar kəndimizin icra nümayəndəsi Altay Həsənov buğda əkib. Dövləti bunlar gör necə aldatmaqla məşğuldurlar. Deməli 23 hektar buğda əkiblər. Dövlətdən subsidiya alandan sonra bu buğdanı hal-hazırda ot kimi biçib satırlar. Görün, bunlar dövlətinizə talamaqla, aldatmaqla məşğuldurlar. Bax, gördüyünüz kimi də traktorda hal-hazırda işləyir. Buğdanı ot kimi biçir. Xahiş edir ki, aidiyyatı orqanlar bu şəxslərin burası tədbir görsünlər. Bunları dərhal cəzalandırsınlar ki, bunlar haçana kimi dövləti aldatıb talamaqla məşğul olacaqlar. Biçib satırlar. Elə bir ki, bir gülləyə iki doşan vururlar.